Prezident İlham Əliyev Rusiya Federasiyasının müdafiə naziri Sergey Şoygunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Hörmətli cənab nazir, sizi yenidən Azərbaycanda görməyimə şadam. Bugün Bakıda ordu oyunlarının bir hissəsi olan Dəniz Kuboku yarışı açılır. Bildiyiniz kimi, Azərbaycan ənənəvi olaraq ordu oyunlarında iştirak edir və ənənəvi olaraq Dəniz Kuboku yarışlarına ev sahibliyi edir. Düşünürəm ki, bu yarışlar bundan sonra da həmin yarışlarda iştirak edən bütün ölkələr arasında əməkdaşlığın möhkəmləndirilməsinə xidmət edəcək. Ordu oyunlarının təşəbbüskarı Rusiyadır və əsas yarışlar da Rusiya ərazisində keçirilir. Bizim tankçılar tank batalyonunda iştirak edirlər. Bu görüşmə və hərbi sahədə əməkdaşlığımızın perspektivi ilə bağlı məsələlər barədə fikir mübadiləsi aparmaq üçün yaxşı imkandır. Bu məsələlər bizim dövlətlər arası münasibətlərimizin çox geniş gündəliyinin tərkib hissəsidir. Lap yaxın günlərdə Rusiya prezidenti Vladimir Vladimirovich Putinlə telefon söhbətimiz olub. Söhbət zamanı biz regional təhlükəsizliklə, regional problemlərlə bağlı məsələləri müzakirə etdik. Sabah Azərbaycanın Xarici İşlər Nazirinin Rusiya Federasiyasına rəsmi səfəri başlanır. Əminəm ki, xarici siyasət idarələrinin rəhbərləri arasında aparılacaq müzakirələr faydalı olacaq. Onlar münasibətlərimizdə yaranmış dinamikanı, habelə əlaqələrimizin inkişaf perspektivlərini müzakirə edəcəklər. Динамику отношений, также перспективы развития связи. Так что диалог идет, и рад, что снова вы нас посещаете. Желаю вам приятного пребывания в Азербайджане. Спасибо. Sağ olun, hörmətli cənab prezident. Mənim üçün Azərbaycana səfər həmişə fikir mübadiləsi aparmaq və regional təhlükəsizlik məsələlərini, həmçinin bizim hərbi və hərbi texniki əməkdaşlığımızla bağlı məsələləri müzakirə etmək üçün yaxşı fürsətdir. Burada prezidentlərə məruzə etməli, müzakirə olunmalı məsələlər var. Bütün dünyanı bürümüş pandemiya təəssüf ki, bizim əməkdaşlıq planlarımıza da təsir göstərir. Lakin mən əminəm ki, bu gün mənim həmkarım Azərbaycanın Müdafiə Nazirliyi ilə pandemiya üzbatından gerçəkləşdirə bilmədiyimiz məsələlərin əvəzini necə çıxmağı və bu gün mövcud olan qrafikə və rejimə necə daxil olmağı müzakirə edəcəyik. Dünən Azərbaycan heyəti start götürdü. Biz onu müşahidə edirdik. Heyət heç də pis start götürmədi. Mən tank batalyonunu nəzərdə tuturam. Azərbaycan komandası qalan yarışlarda da kifayət qədər yaxşı çıxış edir. Mən bu komandaya uğurlar arzu edirəm. Əlbəttə, bu tədbirlər və keçirilən sərgi dünyada geniş işıqlandırılır. Onu da qeyd etməmək olmaz ki, bizim bu sərgidə göstərdiklərimiz bugün üçün ən müasir silahlardır. Bugün biz mənim həmkarımla bunu da müzakirə edəcəyik. Ümidvaram ki, əldən çıxmış fürsətləri orada bərpa etmək imkanı olacaq. Digər tərəfdən bizi sevindirməyə bilməz ki, Azərbaycan və onun komandası ənənəvi olaraq Xəzərdə keçirilən yarışlara ev sahibliyi edir. Bu yarışlar həmişə yüksək səviyyədə keçirilir. Ona görə ki, burada ənənəvi qonaqpərvərlik və bu yarışların təşkili əlbəttə ən yüksək səviyyədədir. Əvvəllər bu yarışlar 10 ölkədə keçirilirdi, lakin təəssüf ki, pandemiya səbəbindən ölkələrin sayı 5-ə enib. Xoşbəxtlikdən Azərbaycan bu beşlikdə qalıb. Спасибо, что нашли время и возможность встретиться с нами.